Qaynanamdan bezdim, çıxdım, gəldim bu TikTok'a. Qaynanam kimlər burada da çıxdı, qabaqmayı. Mən çay içirdim, and olu Allaha. Üçüncü qəndi ağzıma alanda, bax, bu bərəkətə and olsun deyirəm. Hansı ki, mənim anam mənim yağla, balla böyüdü, bir atasız böyüsəm də. Yəni, bizim evdə yox olmayıb da, hər şey olub. Hansı ki, mənim qaynanam, mən gül kimi şəhər qızı işləyib, bütün günü zibil atmağı belə qabluqla gedən ləman. Üçüncü qəndi yiyəndə mənim qaynanam deyirdi ki, çayla nə çox qənd içirsən. Bir tane stekan, öyle elimde baba, öyle kendi baba, öyle elimde kalırdı. Kaynana var, evde saatle iş görür. Kazanılmanın icazəsiz atmaq olmaz. Gedib birden acarsan, qabağı yemeği seçib koyarsan. Elə bir kaynana evin müdürüdür. Az təptir az, mən indi hansı sevinci əlini olaram. Sini mi? Nə kaynana, ürəyim sizinle yiyerəm də, içerəm də, sıçerəm də, sənə nə? Ərim kazanı gətirir, yeyirəm. Bir kəlmə deyər, 10 dənə söz deyərəm, qalar elə yerində. Elə eləyərəm, o məndən icazə alıb qazan açar. Allahın dostun elə olsan, hörmətin olacaq. Mən o yaşayışı görmüşəm çünki. Hörmət də qoymuşam, hər şey də eləmişəm. Görsən ki, eləsinə hörmət yoxdur. Qurana and olsun sözüvidir, az qala səndən icazə alır hərəkət eləyəndə.